Ölkə iqtisadiyyatında qeyri neft sektorunun inkişafında aparıcı qurumlardan olan Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyəti, yəni Ələtdə yerləşən Bakı Limanı öz fəaliyyətini uğurla davam etdirməkdədir. Çəkirsiniz dala, hazırsınız çəkin. Bu yük vaqonları Tacikistandan Türkmənbaşı Dəniz Limanına gətirilib və oradan da Akademik Topçubaşov adına olan yük gəmisi vasitəsilə Yeni Bakı limanına gətirilib. İçərisində alüminium külçələr də əsasən və hazırda 21 vaqonluq yük boşaldılır Yeni Bakı limanına. Bu proses gedir və Yeni Bakı limanına boşaldıqdan sonra deməli Gürcüstan ərazisinə aparılacaq məhz bu 21 vaqon. Onu da qeyd edeyim ki, bu vaqonlar açılmasın deyə bax bu cür xüsusi möhürlə mühürlənib. 2018-ci ilin 6 ay ərzində isə bu cür yük aşırmaların həcmi 2 milyon tona çatıb. İlk 6 ay ərzində Bakı limanında xüsusilə konteyner və sərnişin daşıma sahəsində əhəmiyyətli dərəcədə artım qeydə alınmışdı. Konteyner aşırmaya gəlsək, ilk 6 ayda 10.746 konteyner TEU ekvivalentində aşırılmışdır ki, bu da ötən ilin bu dövrü ilə müqayisədə 53% artım deməkdir. Sərnişin daşımada da kifayət qədər artım qeydə alınmışdı. Belə ki, bu il 19.965 sərnişin daşınılıb Bakı limanı ərazisindən bu qədər sərnişin Bakı limanı xidmətindən istifadə edib və bu sərnişinlər xüsusən gediblər Türkmənistana, Qazaxıstana və əks istiqamətdə fəaliyyət göstəriblər və bu rəqəm keçən illə müqayisədə 37% artım deməkdir. Ümumi yük aşırmanın 86% transit yüklərin payına düşüb. 7 gün 24 saat işləyən Yeni Bakı limanı gün ərzində bir neçə dəfə yük gəmilərini qəbul edir. Yükləri kran vasitəsilə gəmilərdən boşaldır ya da yüklə dolu vaqonu liman ərazisinə qəbul edir. Vaqon demişkən, gəlin elə gəzərək bunu da göstərək, operatorımız Ramin, məhz arxa hissədə yerləşən vaqonlar ki var, söhbət o vaqonlardan. Bəli, onlar yüklənməli vaqonlardır, hazır dayanıblar. İndi bərədən vaqonlar çıxarılacaq, sonra ikinci proses, bərədən yüklənməsi prosesi gedəcək. Gördüyünüz vaqonlar da hal-hazırda yüklənməli vaqonlardır, 26 vaqon Türkmənbaşı limanına təyinatı gözlənilir. Nadir müəllim, bax 26 vaqon deyirsiniz ki, yüklənəcək, 2 körpü vasitəsilə aparılır. Bu vaqonlarda nə daşınır və hansı ölkələrə gedir? Əsasən Türkmənistan və Qazaxıstan limanlarına Amerika istehsalı olan toğ məhsulları gedir, Ukraynadan qənnadı məmulatları gedir, Türkiyədən gedir soyuducular və ya müxtəlif mallar. Kuruk limanından isə tranzit yolu ilə əsasən qazol, neft və neft məhsulları gəlməkdədir və orada yüklənən vaqonlar demək olar ki, əsas ərzaq, dediyim kimi toğ əti, mal əti və yaxud Ukrayna istehsalı olan şirniyyat məhsullarıdır, məmulatlarıdır. Bu gün ərzində neçə yük daşıyan gəmiyə bu cür vaqonların yüklənməsi prosesini həyata keçirirsiniz? Ümumiyyətlə yüklər neçə gəmiyə yüklənir gün ərzində, sutka ərzində? Sutka ərzində 24 saat ərzində demək olar ki, bizdə imkanımız var ki, bərə terminalı 6 bərəni yükləyib yola sala bilsin. 6 bərəni yükləyib yola salmaq imkanımız var. Qeyd edək ki, Ələtdə yerləşən Yeni Bakı limanı ölkəni qərblə, cənubla və şimalla birləşdirən nəqliyyat qovşağıdır.